kardeşim, tayyar mısız? Ramazan geldi. Tört göz bilen kütken mihman geldi. Tayyarlanan pakız kılıp niyetlani, işik içip cennetül reyhan geldi. Tekçilerde topu baskan kitabımız, tömür kebi tatlaşmakta imanımız, dünya üçün suslaşmakta itkadımız, rahmet bilen yandışıp ihsan geldi. Mana şundak derdimizge derman geldi, kalbimizge şifa bulup Ramazan geldi. Takılıdu cehennem, içilar cennet, yamğur kebi yağıdu asmandın rahmet, bağlanıdu yeni mehkem şeytani lanet, Müslümanın husul peyti çendan geldi. Mana şundak derdimizge derman geldi, rencimizge şifa bulup Ramazan geldi. Bir yıl tügüdü, özünüzden ilan hesap, yeni yılga tüzün plan yazın kitap, kılın kini özünüzge resmi hitap, mana bizden hoşlaş kılı Şaban geldi. Tayyar mısız? Siz saklıgan mihman geldi. Mümin üçün ganimetlik imkan geldi. Okup çonkur oylanışka Kur'an geldi. Ecirgi men kipilde perman geldi. Min aygıtan şebi kadir mihman geldi. Keldi mana bereketlik dasthan geldi. 11 ayının şah sultanı Ramazan geldi. Nicat tıktın hoş bişaret cevlan geldi. Assalamu alaikum ekran aldiki barlıq ustazlar, ata-analar ve sabahdaşlar. Mübarek Ramazan inan şerpi bilen Aybilik Kızlar Mektubimiz hoş geldin Mübarek Ramazan temizdiki sahabeler hayatının zihin sınaş musabıqısı tərlidik. Musabıqımız ne? Kalplerimizin aramı bolğan Kur'an tılavutu bilen başlayıp gidelim. Qani merhamet. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم شهر رمضان الذي أنزل فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان فمن شهد منكم الشهر فليصم ومن كان مريضا أو على سفر فعدة من أيام أخر يريد الله بكم اليسر ولا يريد بكم العسر ولتكملوا العدة ولتكبروا الله على ما هداكم ولعلكم تشكرون وَإِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَإِنِّي قَرِيبٌ أُجِيبُ دَعْوَةَ الدَّاعِ إِذَا دَعَانِ فَلْيَسْتَجِيبُوا لِي وَلْيُؤْمِنُوا بِي لَعَلَّهُمْ يَرْشُدُونَ صَدَقَ اللَّهُ الْعَظِيمُ. Zihin sınaş müsabakımızdan təkliflik bahalı uçularının tınıştırı deyli. Marmara Üniversitesi Arapçı İlahiyyat 3. yıllık okuvçisi ve İnşirah Kızlar Qrupisi təlim tərbiyyə məsulü Məhbubə İbrahim Acım. Təcüd Üniversitesi İslami İlimlər Fakültesini bütürgən ve İnşirah Kızlar Qrupi əzası Raziya Abdullah Acım. Hoş gəlinlər. Birinci baskıçımız yakı suallar. Her bir grupdaki mahirdin şükürün sual soruldu. Ondan olsa birinci baskıçımızga başlayıp gettik. Birinci grupdaki birinci numaralık mahir, dikkat kalın. Umur Umman'ın kızı, Peygamberimizin ayalı Hicriye 58. yılı, Ramazan'ın 17. günü vapat bolan kişi kim? Ayşe binti Ebu Bekir raziyallahu anh'a. Cevabınız doğru oldu, tuluk numar verilsin. İkinci sualınız. Ümmetinin alimi, Kur'an'ın tercümanı kim? Abdullah ibn Abbas raziyallahu anhu. Cevabınız doğru oldu, tuluk numar verilsin. Birinci grupdaki ikinci numaralık mahir, dikkat kılın. Allah yolunda tunca neyze atkan sahabe kim? Seyyid ibn Abi Waqqas raziyallahu anhu.
Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sualınız. Çüşüdə əzanın itilişini körgən sahabə kim? Abdullah İbni Zeyd Ənsari rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. Birinci qrupudaki üçüncü numarlıq mahir. Diqqət qılın. İslam ailəsində Mədinədə doğulğan əvvəlki sahabə kim? Abdullah İbni Zübeyir rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sualınız. Uhud qazıtıda Peyğəmbər əleyhissalamını qoğdab 10 qolu yaralanan sahabə kim? Talha ibn Ubeydullah rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci qrupudakı mahirlər diqqət qılın. İkinci qrupudakı birinci numarlıq mahir diqqət qılın. Pərişdilər ğusl qıldırğan sahabə kim? Hənzələ ibn Əbi Amr rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sualınız. Xəndəq qəzış məsləhətini bərgən sahabə kim? Səlman Farisi rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci qrupudakı ikinci numarlıq mahir. Rasulullah sallallahu aleyhi ve sellem'nin müəzzini kim? Bilal ibn Rəbah. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sualınız. Vəfatında ərş titirgən sahabə kim? Səid ibn Muaz. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci qrupudakı üçüncü numarlıq mahir. Diqqət qılın. Rasulullah sallallahu aleyhi ve sellem'nin sır saqlıqçısı deyib atılğan sahabə kim? Zeyfət ibn Yaman rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sualınız. Peyğəmbərlərin dadısı deyib namlanğan sahabə kim? Cəfər ibn Əbu Talib rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. Üçüncü qrupudakı mahirlər diqqət qılınlar. Üçüncü qrupudakı birinci numarlıq mahir. Ümeyyə ibn Xaləfni öldürən sahabə kim? Bilal ibn Rəbah rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sualınız. Hər qandaq bir ümmətinin işəncilik adimi var. Bu ümmətinin işəncilik adimi deyib atılğan sahabə kim? Əbu Ubeydə ibn Cərrah rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. Üçüncü qrupudakı ikinci numarlıq mahir. Diqqət qılın. Cənnətni kişilərə qarab xursan olmaqçı bolğanlar bu kişiyə qarşısın deyilgən sahabə kim? Abdullah ibn Salam rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sualınız. Tarixdə Hicriyə kalendarını yolu qoyğan sahabə kim? Hənzələ ibn Əbi Amir rəziyallahu anhu. Cavabınız xata bulduğu sualını bahalıqışla tutuqlar bəsin. Tarixdə Hicriyə kalendarını yolu qoyğan sahabə kim? Ömər ibn Xattab rəziyallahu anhu. Üçüncü qrupudakı üçüncü numarlıq mahir, diqqət qılın. Tuncu bulub müşrik öldürgən ayal sahabə kim? Səfiyyə binti Abdül Mütəllib radiyallahu anhə. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sual. İslamdaki tuncu sistra kim? Rüfeydə binti Seydil İslami radiyallahu anhə. Cavabınız doğru bulduğu tuluq numar verilsin. Törtüncü qrupudaki birinci numarlıq mahir. Diqqət qılın. Ənsari 11 yaşında iman etkən məşhur qarlardan bulub Qur'an'ı tuncu cüğlaş vəzifisində utuq kazanan sahabə kim? Zeyd ibn Sabit rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sualınız. Peyğəmbər əleyhissalamğa tən və əxlaq cəhətdən oxşaydığan qazatda iki qoldan ayrılıb 33 yaşında şehit bolğan uçuqçı namlıq sahabə kim? Cəfər ibn Əbu Talib rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. Törtüncü qrupudakı ikinci numarlıq mahir. Diqqət qılın. Qurandakı qaysı ayət ən qatı deyib soralğanda ayətül kürsi deyib cavab bəgən Xəzrəc qəbilisinin Ənsari və Vəhini yazdırıqçılardan biri o sahabə kim? Übey ibn Kəb rəziyallahu anhu. Cavabınız doğru bulduğu tuluq numar verilsin. İkinci sualınız. Peyğəmbər əleyhissalam turmuş təlbiyə qoyğan çağda Ya Rasulullah, məndə 3 əyib var. Günüşüm eğir, işim çoğayıb qalğan, ballarım bar, deyən sahabə kim? Ümmü Səlimə rəziyallahu anha. Cavabınız doğru bulduğu tuluq numar verilsin. Törtüncü qrupudakı üçüncü numarlıq mahir. Diqqət qılın. Peyğəmbər əleyhissalamın tağısının oğlu və imildaş qeyrindişi Məkki pətədin ilgiri musulman bolğan. Özünün qəbrisini ölüb, kitişidin 3 gün ilgiri qoyulğan sahabə kim?
Ebu Sufyan ibn Haris radiyallahu anhu. Cevabınız doğru oldu, tuluq numar verilsin. İkinci sual. Peygamber aleyhisselam 300 neç sahibi kumandan kılıp gazatka yollayan ve Hazreti Ömer bilen İbni Velid kumandanlığını tutup onuna o kişini kumandan kılgan sahibi kim? Seyyid ibn Abi Waqqas radiyallahu anhu. Cevabınız doğru oldu, tuluq numar verilsin. Kur'an'ım yayırtar dilini, odur rahim hem sirdişim, bakıt durman alemçe. Kur'an okup ötken günüm, Kur'an'ım yayırtar dilini, odur rahim hem sirdişim, bakıt durman alemçe. Kur'an okup ötken günüm, umana bir duozuk. Şünçe illik, şünçe rahat, biliksusuz hayat bolmaz. Hayatım Kur'an'dur pekat, Kur'an dep sukar yürüdüm. O sizil tapmaydu lezzet, o izzet hem katta bulak, onu siz gelmez adet. Kur'an'ım hak hidayettur, Allah kılgan inayettur, onu siz yol yoruk bolmaz. Baskan kadem zalalet dur, baskan kadem zalalet dur. Kur'an'ım yayırtar dilini, odur rahim hem sirdişim, bakıt durman alemçe. Kur'an okup ötken günüm, kadirleymen Kur'an'ımni, atap onu üçün barımni. Kubul eyle oluğ Rahman, sana kılgan duayımni. O çırak hayat yolumga, çın kan kalmaz olumga. Vaktin niber aziz ümmet, o çırak aşu Kur'an'ga, o çırak aşu Kur'an'ga. Kur'an'ım yayırtar dilini, odur rahim hem sirdişim, bakıt durman alemçe. Kur'an okup ötken günüm, Kur'an okup ötken günüm. Müsabakımızın birinci baskıcıya kalbilik ahırlaştı. Mahirlerimizin ilmiye maşallah. Emse müsabakımızın şikinci baskıcını başlayıp gidelim. Şikinci baskıcının tertibini söz yapıyorduk. Şikinci baskıç tanışıp cevap veriş. Her grubunu aldı da birden kunupkuba. Mən sualını ilan kılıp başlandığı digendin kiyin kunupkanı basınız. Kaysı grupanın çırıqı bal duruyansa aşı grupa sualı cevap verdi. Ondan olsa şikinci baskıçka başlayıp gettik. Dikkat kılın ola. Peygamberimizden devredeki meşhur ticaretçi başta milidin 4000 derhem, onadın kiyin 40000 derhem, onadın kiyin 500 atka yüklengen mal, onadın kiyin 1500 ulaq üstüge artılan malını Allah yolu da sadiq kılgan sahabe kim? Başlandı. Birinci grupdaki mahile cevap verin. Abdurrahman bin Əf radiyallahu anhu. Cevabınız doğru oldu, tuluq numar verilsin. İkinci sual. Özü pakar oruq bolğan bolsunmu, Peygamber aleyhisselam kıyamet günü mizanda Uhud dağıdan iğir kildiğanlığı bilen bişaret bergen, Kur'an'ı Allah'tan nazil bolğun dek okuyduğun sahabe kim? Başlandı. Birinci grupdaki mahalleler cevap verin. Abdullah ibn Mesud radiyallahu anhu. Cevabınız doğru oldu, tuluq numar verilsin. Üçüncü sual. Peygamberimizden küy oğlu İslam keltürüştün burun Müslümanlarga əsir çüşkən bulup ayalının fidiyası bilen kutulgan bolsun mu bir neçə vaqt ayalıdan ayrılıp kalgan. İman etkanın kiyin cem bolgan sahabe kim? O sahabinin ayalı kim? Birinci grupdaki nahirlarga numar tatıldı. Başlandı! Ebul As ibn Rabia razıyallahu anhu. Ayalının ismi? Zeynep ibn Muhammed.
Zeynep binti Muhammed raziyallahu anh. Tora. Cevabın soru balıyı tuhumur verilsin. Tötüncü sual. Özü Məkkilik bulması mu? Əvvəl iman etqanlardan bulub, tüncü aşkar şahadet kelimesini hərəm məscidədə yankır atqanlıqıdan urub yıqtı etkidək sahabə kim? Tötüncü qrupudaki mahirlərdən umurtat olsun. Başladı! Üçüncü qrupudaki mahirlər cevap etsin. Əbu Zər Əl-Ğaffar rəziyallahu anhu. Cevabın soğur bolu, tuluq numar verilsin. Beşinci sual. Sahabilərdən ən axırdı vəfat bolğan sahabə kim? Başlandı. Dördüncü qrupudaki mahirlər cevap etsin. Ənəs ibn-i Malik rəziyallahu anhu. Cevabın soğur bolu, tuluq numar verilsin. Altıncı sual. Allahın izni bilən duası icabət bulduğan sahabə kim? Başlandı. Üçüncü qrupudaki mahirlər cevap verin ona. Seyyid İbni Ebu Vakkas rəziyallahu anhu. Cevabınız doğru bolu, tuluq numar verilsin. Yedinci sual. Məkkə fətih bolğan günü Kəbinin açıqışını Resulullah sallallahu aleyhi ve sellemden tapşırıl alğan sahabə kim? Başlandı. Dördüncü qrupudaki mahirlər cevap verin ona. Osman İbni Talha rəziyallahu anhu. Cevabınız doğru bolu, tuluq numar verilsin. Ən axırkı sual, diqqət qılana. Məscidinin kəbdiri deyib atılğan sahabə kim? Başlandı. Üçüncü qrupudaki mahirlər cavab verin ona. Abdullah İbni Zübeyir rəziyallahu anhu. Cevabınız doğru bolu, tuluq numar verilsin. Müsabiqimizin ikinci basqıcımı bəlkə onluq axırlaşdı. Üçüncü basqıcından tətibini sözə ödək. Bu basqıcda qrupudaki əzalar məsləhətləşib cavab verdi. Cevabımızın təfsili buluşa diqqət qılayın. Ömər raziyallahu anhunun Rumğa əvətkən əskərlərindən biri bulub, əsirgi düşüb qalanda Rum padişahının bir şığa süyüb qoyuş bədəligə özünü və başqa qeyrindaşını qutuldurğan sahabə kim? Abdullah ibn Huzafə raziyallahu anhu. Təfsili cavab verəm. Hicrətin 19-cu ili Rumğa bağan və əsir çüb qalan. Ondakin Qeysər padişahı, Rumla padişahı Xristiyan boluşquzu olan Abdullah ibn Huzafə rəziyallahu anhu. Lakin fəqət olmaydı Abdullah ibn Huzafə rəziyallahu anhu. Xristiyan boluşqu olmaydı. Xətti qarardı vaz keçməydi. Ondakin on qoluğu oxa tutdu. On qoluğu oxa tutdu. Ondakin olmaydı. Ondakin sol putuğa tutdu. Ondakin olmaydı. Ən axır qədim qazanğa unmayı qoyub, qayıntıb, aşını taşıdığı vaxtıda ondakin Ömrünü Abdullah ibn Huzafə rəziyallahu anhu yığılıb gedirdi o. Kin o başqalar Rum padişahının əskərləri Rum padişahının əskərləri qorxub yığıldı deyib oylayıb, ölümdən qorxub yığıldı deyib oylayıb. Ondakin padişahı deydi. Deyəndəkin onu özünə aldığı çağırtıb əkə güzüb. Ondakin sən nimiş yığıldın deyib sorsa, yəni minik başqa Allah yolu başqa canlarım varmış, onların hamısını kimmiş qazana düşüb nim qılışını ümid qılatdım deyib deydi. Ondakin sən əgər minə pişanım söyüb qoysan, paz Qeysər deydi bunu, pişanım söyüb qoysan, paz başqa əsr tutulğan müsəlmanlarımız sən bilən bir qoyub itmə deyib nim qıldı. Ondakin Abdullah ibn Huzafə rəziyallahu anhu söyüb əskərlərini qutuldurub Ömər ibn Xəttab rəziyallahu anhu qışıq bardı. Ondakin Ömər ibn Xəttab rəziyallahu anhu deyib verdi. Deyəndikin Ömər rəziyallahu anhu hər bir müsəlmanınki Abdullah ibn Huzafə rəziyallahu anhu pişanını söyüş məcbur idi. Birinci mən başa biri deyib söyüb deyidim. Rəxət. İkinci qrupdakı mahirlər diqqət qılana. Üç qıtım hicrət qılğan sahabə kim?
Təfsili cavab verin. Əbul Musa Əşəri rəziyallahu anhu. Birinci qətim Yəməndən Məkkəyə hicrət qılğan, ikinci qətim Məkkədən Həbəşistanə hicrət qılğan, üçüncü qətim Həbəşistandan Mədinəyə hicrət qılğan. Üçüncü qrupdakı mahirlər diqqət qılınlar. Sahabinin qızı, sahabinin nəvrisi, sahabinin hədisi, sahabinin ayalı, anısı, oğlu şehit bulub 10 neçə gündən keyin 100 yaşı da vəfat bulan sahabə kim? Əsma bint Əbu Bəkr rəziyallahu anhu. Təfsili cavabı Əsma anımız Əbu Bəkr Sıddıqın qızı. Qız qərindişi olsa Ayşə anımız. Buzunun ismi Əbu Quhayfə. Əsmanımızdan yoldaşı Rəziyallahu ibn Əvvam onun oğlu Abdullah ibn Zübəyir. Əsma anımız tunca iman etqanlarının qatarı idi. Onun bir 17 kişi iman etqan və Əsma anımız iki bəlvaq ikisi deyib namlanğan. Və Əsmanımızın yoldaşına ismini qapalız. Zübəyir ibn Əvvam. Dördüncü qrupdakı mahirlər diqqət qılama. Özü Mədinəlik Yusuf əleyhissalamdan uruqdan Peyğəmbər əleyhissalamdan 3 sual sorab cavabını alğandan keyin müsəlman bolğan cənnətin bişarət verilgənlərindən biri və ilim əhli bolğan sahabə kim? Abdullah bin Salam rəziyallahu anhu. 3-cü sual 3 sualdan birincisi qiyamətin əlamətlərindən birisi ən çoğunu müddəsə Məşriqdən bir ot çıxdı. İsa əleyhissalam müsəlmanlar elib Məğribə bir taq çıxdı. Ondan ikinci sual, cənnətdəki müsəlmanlara ikram qılınan ham birinci taam nə desə, ləhənin cigiri deydi. İkinci üçüncü sual, bala apodası qanına oxşaydı desəm, nə mə? İkisinin qaysın suyu balır gəlsə, aşına oxşaydı deydi. Maşallah, yaxşı cavab aldınız, amma tuluq bu məxləb aldı, nə tuluq vardı. Abdullah ibn Salam rəziyallahu anhın ki, Peyğəmbərimizin sorduğun 3 sualını ki, kəylədik eşkisikə doğru cavab aldınız. Birinci sualı, qiyamət günündə ki, tuncu çoğalamı dinləməyə digən sualı Peyğəmbərimiz. Bütün insaniyyətini məşriq tərəfdən çıxan bir ol, məğrib tərəfdə qollab əbərdir, də bir sualı cavab aldın. Bu yerdə Peyğəmbərimizin ki, cavabı da Əzəl-i İslam doğruluq, heç qanak yap yox. Üçüncü basqıçımız qalbilik axırlaşdı. Bahalıqçılar nümurlarını hesablab bolğuca, savaqdaşlardan bir qanç sual soru deyilik. Allahdan yolu siyidəb namlanan sahabə kim? Həmzə rəziyallahu anhu. Cavabınız doğru boldu. Mükafatınızı qəbul qıl. Əmdə ikinci sual, arqadik sağdaşlarımızın sorayım. Miskinlərlə anısı deyib atılğan sahabə kim? Sağdaşımız. Zeynəb bin Hüzeynə. Cavabınız doğru oldu, maşallah. Sağımızda qəbul qıl. Əmdə üçüncü sual. İslamda tunca şehit bolğan ayal sahabə kim? Aqıdik sağdışımız cəhbəsin. Süməyyə binti Havayi. Süməyyə binti Xəyat. Cavabınız kamab qaldı, keçirin. Tördüncü sual.
Kur'an-ı Kerim'de ismi uçuk zikir kılınan sahabe kim? Küçük sağ dışımız cevap versin. Zeyd Rızalı. Zeyd Rızalı. Familisi? Zeyd İbni? Zeyd İbni, Zeyd Rızalı. Cevabınız kan bab kaldı. Başka bir sağdaşımız cevap versin. Zeyd İbni Rızalı Anhu. Familisini de pekengi çoğumu kapatınız ba. Sağdaşımız cevap versin. Zeyd İbni Haris Rızalı Anhu. Cevabınız doğru oldu. Mükafatımızı kabul kılın. Ahırkı sual. Ömer Rızalı Anhu'nun laqimi nime? Sağdışımız cevap versin. Faruk. Cevabınız doğru oldu. Maşallah. Soğumuzu kabul kılın. Mana bahalıqçılar mı numurlarını hesaplab bopdu. Mana hayacanlıq minutlar yetib geldi. Ən axırkı basqıçımızı kırıp geldik. Yani netici ilan kılış ve mukafatlaş basqıçıma. Daqtı bolsa birincini ilan kılmak. Birinci dereceye erişkən grupa, üçüncü grupa 140 numur bilen. Kendi sahneyi mermi. Mukafatdan taqıt üçün bahalıqçılarımız sahneyi teklif kumuz. Dereceye erişkən grupa, 4. grupa 130 numur bilen. Kendi sahneyi mermi. Mukafatlarını taqıt üçün bahalıqçılarımız sahneyi teklif kılaylı. Üçüncü dereceye erişkən grupa, 1. grupa 120 numur bilen. Kendi sahneyi mermi. Mukafatlarını taqıt üçün bahalıqçılarımızı sahneyi teklif kılaylı. Dördüncü dereceye erişkən grupa, ikinci grupa, 90 numur bilen. Kendi sahneyi mermi. Mukafatlarını taqıt üçün bahalıqçılarımızı sahneyi teklif kılaylı. Arkadaşlarımız, şundakla ekran aldaki umbak dostlarımız, Ramazan'ın huzurunları sunan, hoş geldin Ramazan temizliği zihin sınaç müsabıkımız ahırlaştı. Ki iki kıtımda tekimu mol mezmunluk faaliyetlerimizini huzurunları sunuş tilki bilen hem Allah'ını Allah'a emanet kılınız. Hayır hoş.